Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere en çok xəyanətə uğrayan bürclər haqqında deyəcəyik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. İnsanlar doğulduğu bürclərə görə xarakterə sahib olur. Bəziləri aldadır, bəziləri aldanır. Bu xarakter məsələsidir. Xarakter isə bürclərə uyğun formalaşır. Məsələn, hər şeyə laqeyd olan dolça bürcü həm aldanır, həm aldadır. Ən çox aldadan bürclər haqqında danışmışdıq. Bu dəfə sizə ən çox aldadılan bürclər haqqında danışacağıq. Xəyanət etmək və aldadılmaq insan təbiətinə xas bir vəziyyətdir. Heç kim mən aldatmaram və ya aldanmaram deməməlidir. Vacib olan bu hadisədən sonra toparlanıb əvvəlkindən də güclü ola bilməkdir. Ən çox aldadılan bürclər hansıdır? Buğa bürcü. Sevdiği zaman son derece ısrarlı olan buğa bürcünün gözü sevdiğinden başka hiç kimi görmez. Birine aşık olduğu zaman onu hoşbəxt edebilmek için elinden geleni eder, her şeyinden keçer. Məhəbbətin gözü kör olar deyiblər. Buğalar da sevdikleri zaman həqiqətləri görə bilməz, kör olarlar. Sevdiğini itirmemek için her şeyi edebilecekleri için pis bir münasibəti de devam ettirmeye can atarlar. Bu da aldadılması ilə nəticələnər. Şir bürcü. Şir bürcünün özünə olan inamı çox zaman səhv yola düşməsinə səbəb ola bilər. Çox zaman şir bürcü özünü olduğundan daha üstün hesab edər. Buna görə də ondan daha yaxşılarının olduğunu qəbul edə bilməzlər. Onlara elə gəlir ki, əvəz edilməzdilər. Belə düşündükləri üçün, reallığı görmədikləri üçün çox aldanırlar. Aldadıldığını bilən zaman çox gec olur. Qız bürcü. Bəli, gözəl ürəkli qız bürcü də aldadılır. Qız bürcü sevdiyi zaman hər şeyi münasibətinə qurban edə bilir. Həyatı nizamlı sevən qızlar çox zaman münasibətində monotonluq yaradır. Bu vəziyyət isə partnyorunun yeni axtarışlara başlamasına səbəb olur. Beləcə, qız aldanır. Həyat düzəni pozulmadığı müddətdə qız bürcü hər şeyin yolunda getdiyini düşünür. Dolça bürcü. Dolça bürcü üçün ailə önəmlidir. Yeniliyi sevən bürclərdən olan dolça, ənənəvi olanı sevir və davam etməsinə çalışar. Yeni axtarışlarda yeni kəşflər arxasınca qaçdığı üçün münasibətində yolunda olmayan tərəflərin düzəltməyə çalışmır, həyatı axışına buraxır. Axışına buraxmaq isə dolçanın aldadılması ilə nəticələnir. Dolça biganəliyinə, laqeydliyinə görə aldanır. Hərçəng bürcü. Hərçəng bürcü evindən bir az kənara çıxmağı yoxlasa, daha çox şey öyrənə bilər. Ancaq hərçənglər gizli qalmağı sevirlər. Hərçəngin ətrafa maraqlı partnyoru varsa, bir müddət sonra onun evə bağlılığı partnyorunu boğa bilər. Hərçəngdən bezən partnyoru yeni eşq axtarışına çıxa bilər. Oğlaq bürcü. Oğlaq bürcü adətlərinə bağlı və qaydalara əməl edən biridir. Yaşadığı cəmiyyətin qaydalarına uyğunlaşmağa çalışar. Əgər kənardan görünən hər şey oğlağın istədiyi kimidirsə, başqa detallarla beynini yormaz. Sevdiyini etiraf etməkdə çətinlik çəkən oğlaq, partnyoruna maddi baxımdan yaxşı baxır. Bu da münasibətin həyəcanını öldürər. Partnyoru daha həyəcanlı eşqlərin arxasınca qaçar. Siz hansı bürsünüz, aldadan yoxsa aldanan? Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.